Ya cemaat düz yerde, gerek başını götürüp kaçasan bu evden. Doğup töktü bu kızları, sığır bağırdan başka bu hayatta hiç ne işitmirsen. Ne oğlum ayar var? Ne istiyorsan bu yazmış uşağlardan? Hiç fikirleşirsen ne danışırsan, bu hissede de adama soyuldu ya! He? Cevap ver! Dayanı! Senden soruşurum, cevap ver! Aman Allah, ben bunların elinden hara kaçayım? De görün bu hissede uşağa soyuldu ya! Ne bindi? Herkese amirəniz dostlar, bugün yeni bir video karşınızdayım. Bugün sizinle Həsən Ağa Turabov hakkında danışacağım. Eğer bu videoyu beğenirsiniz, like atmağı ve abone olmayı unutmayın. İndi isə gəlin başlayaq. Həsən Ağa Turabov 1938-ci il Mart 24-də Bakı şəhərində anadan olub. 31 sayda orta məktəbdə təhsil alıb. Orta məktəbi bitirdikdən sonra Azərbaycan İncəsənət İnstitutuna daxil olub və 1960-cı ildə aktyorluq ixtisası üzrə ali təhsilini başa vurub. Elə həmin ildə Azərbaycan Dram Teatrında aktyor kimi fəaliyyəti başlayıb və ömrünün sonuna qədər bu teatrda çalışıb. 1987-2001-ci illərdə teatrın direktoru və bədii rəhbəri vəzifələrində işləyib. Onun rəhbərliyi dövründə teatr əsasında təmin edilmiş, neçə-neçə klasik və müasir əsərlər səhnəyə qoyulmuşdur. 2003-cü ildə vəfat etmişdir, Dörd Qapısı qəbristanlığında dəfn olunmuşdur. İndi Həsən Ağa Turabovun səhnə fəaliyyəti haqqında sizə danışıram. Səhnə fəaliyyətinə başladığı ilk illərdən lirik psixoloji üslubu ilə seçilib Azərbaycan və dövlət dramaturqlarının əsərlərində baş rolları ifa edib. Ağa Sadiq Qarabəyli, İsmail Dağıstanlı, İsmail Osmanlı, Mehdi Məmmədov, Adil İskəndər və neçə-neçə başqa sənətlərlə tərəf müqabil olub. Səhnədə yaratdığı rollar əsasında Vahid Kəşçi qızı, Azər Yaxşı Adam, Hamlet Hamlet, Lionel Orman qızı, İskəndər Ölülər, Həyəm Həyəm süsü ilə seçilir. Həsən Ağa Turabov bir sıra bədii filmlərdən, o cümlədən televiziya filmlərində maraqlı və yadda qalan surətlər yaradır. 7 Oğuz Sərin filmindəki Gərək Bəy obrazı onun ən yadda qalan rollarındandır. Onun digər bir yadda qalan rolü Babək filmində yaratdığı Afşin oğludur. Həsən Turabovun axırıncı aşırım, Çarvadarların izi ilə, Ürək Ürək, Sevinc Buxtası, Dantənin yübüleyi, Qəm Pəncərsi, Beyin Oğurlaması və başqa filmlərdəki rolləri də öz ifa tərzi ilə seçilir. Qalın Zəmi filmini isə rejissoru olmuşdur. Onun sonuncu çəkildiyi filmdə Rüstəm İbrahimovla Ramiz Həsənoğlunun Ailə və Eldar Qoliyevin Nə Gözəldir Bu Dünya filmləri olmuşdur. Həsən Ağa Turabov Azərbaycan SSR Əməkdar Artisti mükafatlı 29 aprel 1971-də və Azərbaycan SSR Dövlət Mükafatı Laureatinə 1972-ni qazanmışdı. O əsasən Qaradaşlar 1956, Əmək və Qızılgül 1962, Telefonçu Qız 1962, Əhməd Hardadı 1963, Möcüzələr Adası 1963, Romeo Mənim Qonşumda 1963, Cəzibə Qövbəsi film 1964 və digər filmlərdə iştirak edilmişdir və özünü tanımışdır. Əgər bu videoyu bəyəndinizsə, like atmağı və abunə olmağı unutmayın. Sağ olun, əziz dostlarım, gələn videolardan görüşəndik.